Dəvətimə xoş gəlmişsiniz, əvvəlcə keçin baxın, darıxmayın, tələsməyin, çeşid boldu seçin baxın. Razı qalır hər bir alıcı, 48 saat qalıcı ətirlərdir bizdə ancaq. Hələ bir bax. Mənə bilirsiniz nə lazımdır? Nə lazımdır? Deyin birin, adı belə ağlımda deyil, gəlin göstərim şəkin. Hə, bax bu çox qəşə yətirdi, bizim müdüriyyət gətirdi, Fransadan gəlib özlə. Qiymət nədir? Bir dənə gözlə, nə ucuzdur, nə də ki baha, cəmi 14 manat. Aha, başqa nələr var ki sizdə? Baxın, nələr yoxdur bizdə, yağlar var qıram qıram, 2 qıram alana 1 qıram, hədiyə özlə. Bir dənə gözlə, padırqımını deyim gəlsin. Uzaqdadırsa gəlməsin, fərqi yoxdur, yaxın kənar, ki belin çox mağazası var, sağa getsin, sola getsin, hara yaxındır, ora getsin. Əsas odur ki, razı qalsın, o yenə gəlib bizdən alsın.